Quran barəsində yazıb bu müəllif. Yaxşı-yaxşı sözlərdir. Deyir ki, sual verilsə ki, Quran nədir? Deyir, bəzi sözləri demək olar. Məsələn, demək olar ki, Quran tərcümədir. Nə tərcümə? Kainatın insan dilinə tərcüməsi. Qəşəng sözdür bu. Quran təfsirdir. Nə təfsir? Bəşəriyyətin, insanlığın təfsiri. Çox gözəl sözlərdir. Doğrudan da Quran insanlığın təfsiridir. Həqiqətən, Quran bu marifi verir bizə. Quran nədir? Deyir ki, Quran açardır. Nə açar? Yer və göy üzünün səhifələrində gizli saxlanılmış adları izah eləyən açardır. Çox gözəl sözdür bu. Yerdə və göydə nə qədər gizli məsələlər var ki, Quran əhli olan adam onun açarını əldə eləyir. Quranın bir zahiri var, bir də batini var. Zahirində də çoxlu informasiyalar var, çoxlu informasiyalar var. Hətta onların özləri bir möcüzədir. Bir də bir batini var ki, bu da ariflərə aid olan bir həqiqətdir. Allah təala buyurur ki, Quranın həqiqətinə paçılardan başqası toxuna bilməz. Bəziləri bunu dəstəmaz mənasında, təharət mənasında deyir. Bəziləri deyiblər ki, yox, qəlbi paçılar Qurandan çox həqiqətlər anlayarlar. Məsələn, Peyğəmbər və imamlar Quranı niyə oxuyurdu? Oxuduqca ləzzət alırdılar. Çünki mənəviyyatlar o qədərdir ki, batininin batininə varid olur və orada keyif mərhələsində keyif alırdılar, ləzzət alırdılar, qəşş eləyirdilər. Yəni, mənəvi insanların çoxlu-çoxlu Quran oxuması, xüsusən Peyğəmbər və imamların bu qədər Quran oxuması nəyə görədir? Çünki onlar ləzzət vadisinə daxil olurlar. Buna diqqət edin, belə bir yolu var Quranın. İslam marifində belə bir söz var. Quranın həqiqətinə, mənəvi cəhətdən varid olan insanlar keyif vadisinə daxil olacaqlar. Biz bəzən Quranın zahiri marifinin aşıq oluruq. Bax, Quranda belə yazıb, belə yazıb, belə yazıb. Və yaxud da məsələn, mənim kimi adamlar xütbələrdə istifadə edirəm ki, bax, insan barəsində belə deyib, insan psixologiyasında belə deyib, dünya barəsində belə deyib, filan, filan, filan. Amma bir də ariflər var ki, onlar Quranın daxilinə varid olurlar, batininə varid olurlar ki, batini sonsuz. Quran, lövf-ü məhfuz, ummul kitab deyilir ona. Orada bir həqiqətdir, orada da yazı filan deyil. Sonra o həqiqət kitab halına, heç əvvəldə kitab da olmayıb, Peyğəmbərə söz halına düşüb. Söz halına düşüb. Əslində isə böyük bir həqiqətdir. Ona görə də bu həqiqətə varid olmaq lazımdır. Batininə varid olmaq lazımdır. Ona görə də deyir, açardı, sir qalmış xəzinələrin açardı. Quran dildir. Nə dil? Fiziki dünyada olan metafizik bir dil. Bu dünya fiziki dildir, maddi dildir, o isə qeyri-maddi bir dildir. Quran bir enerjidir. İnsanlıq dünyasına davamlı şəkildə ötürülən bir enerji. Quran bir xəzinə xəritəsidir. Həmişə insanlar bir xəzinə xəritəsi axtararları qədimlərdə, kinolarda, əfsanələrdə bir xəritə tapdılar ki, o xəritə ilə xəzinəni ələ gətirirlər. Buyurur ki, Quran da bir xəzinə xəritəsidir. Hər kəs belə bir xəritə ilə başqa bir səfərə can atır axı. O əldə xəzinə xəritəsi olsa. Deyir, ən böyük xəzinə insanın özüdür axı. İnsanın daxilidir, ruhudur. Mücərrəd aləmdir. Deyir, Quran həmin o mücərrəd aləmə aparan xəzinədir. Quran öz daxili xəzinələrimizi kəşf etmək üçün bir xəritədir. Quran bir müəllimdir. Bəşəriyyət fənnini keçən bir müəllim. Quran bir tərbiyəçidir. İnsanlığın böyük dünyasını tərbiyələndirən bir tərbiyəçi. Quran bir rəssamdır. Müxtəlif düşüncəli rənglərdən ağ vərəq üstündə rəngarəng düşüncə rəsimləri çəkən bir rəssam.